Baxın bu statusa əziz dostlar. Bu statusu yazan kimdir? Alqış Musayev. Alqış Musayev kimdir? Alqış Musayev Yeni Azərbaycan Partiyasının qəzeti Yeni Azərbaycanın baş redaktorudur. Dünən bir status yazıb bu Alqış. Azərbaycan qəzeti ki var, bu indi bilmirəm prezident aparatının qəzetidir. Prezident aparatının qəzetidir. Onun baş redaktoru Bəxtiyar Sadıqovu ittiham eləyib. Əvvəlcə təbrik eləyib, çünki Azərbaycan qəzetinin 10.000-ci sayı nömrəsi nəşr olunub. Və bu münasibətlə təbrik eləyib, amma yazıb ki, çox təəssüf ki, Azərbaycan qəzeti hələ də plagiatla məşğuldur. Yəni intellektual oğurluqla məşğuldur. Nədən ibarətdir? Deməli Heydər Əliyevin görürsüz orada şəklini qoyublar. Əlində də Heydər Əliyev güya Azərbaycan qəzetini oxuyur. Alqışı isə deyir ki, Yeni Azərbaycan qəzetinin. 2 dənə nökərin davasıdır da bu əziz dostlar. Burada dava həqiqət üzərində deyil. Dava ağıya kim daha çox yaxşı nökərdir onun üzərindədir. Alqış deyir ki, bu şəkil saxtadır. Bu foto saxtadır. Çünki fotonun orijinalında Heydər Əliyev Yeni Azərbaycan qəzetini oxuyur. Azərbaycan qəzetini yox, Yeni Azərbaycan qəzetini oxuyur. Bunlar da deyir, fotonu dəyişmək, faktı dəyişmək deyil. Azərbaycan qəzeti götürüb öz adını yazıb ora. Beləliklə olub, Yeni Azərbaycan dönüb olub Azərbaycan. Burada indi böyütdüm, baxdım ki, Azərbaycan qəzeti Milli Məclisin rəsmi orqanıdır. Mən Respublika qəzeti ilə həmişə səhv sallam onu. Respublikanı ümumiyyətlə ləğv elədilər, prezident aparatının qəzeti idi. Demək, burada üzərində durulası məsələ nədir, əziz dostlar? Bəxtiyar Sadıqov doğrudan da Azərbaycan qəzetinin indi baş redaktoru. Ramiz Mehdiyevin mirzəsi olub. Yəni, onun qələmindən çıxan 2 sözdən biri Ramiz Mehdiyev olub. Sağ olsun, Ramiz Mehdiyev öz kitabında bütün onların hamısını sıralayıb. Yəni, Bəxtiyarın nə qədər yazısı var, öz kitabına salıb. Alqış Musayev isə bir ara 2000-ci illər idi. Ramizlə araları yaxşı deyil idi. O vaxtda Yeni Azərbaycan qəzetində onun əleyhinə bir iki kəlmə yazmışdı. Sonra onu işdən də çıxartdılar. Təbii, bu fakt. Alqış bir zaman Ramizin əleyhinə olub. Amma burada dava həqiqət üzərində deyil dediyim kimi. Alqış da özün Əliyevə yaxın göstərmək istəyir, Bəxtiyar da. Yəni, güya ki, Ramizlə düşmən olub, Heydər Əliyevlə yaxın olmaq yaxşı bir şeydir. Bugünkü siyasi konjunkturada bu gözəl görünə bilər. Amma mənim üçün Ramiz Mehdiyevlə Heydər Əliyevin və yaxud İlham Əliyevin nə fərqi var? Heydər Əliyevdə, İlham Əliyevdə seçkiləri saxtalaşdıran, Azərbaycanda Respublika quruluşunu ləğv eləyən insanlardır. Öz ailəsi üçün millətin mənafiyin qurban vermiş adamlardır. Korrupsiya deyirsən, bu Ataoğlu Əliyevin vaxtında. Rüşvətxorluq deyirsən, bunların vaxtında. Öz başınalıq, insanların müflis hala salınması, biznesin bir əldə cəmlənilməsi, yaltaqlıq, yalançılıq, bütün hamısı bu mənfi keyfiyyətlər, hələ başqaları da var ki, onları sadəliyyə vaxtırmıyor. Əliyevin, Ataoğlu Əliyevin zamanında göylərə ucalıb, inkişaf edib. İndi bu alqışın hərəkəti və həqiqət fakt dalıca qaçan kimi özünü göstərməsi acı bir ironiyadır. Amma bir tərəfdən fikirləşirəm ki, baxın, bu adam öz qəzetinin adının başqası tərəfindən mənimsənilməsinə baxmayaraq ki, hakim qəzetin baş redaktoru etiraz eləyir. Öz mənafiyin qoruyur ki, mənim haqqım oğurlanıb. Amma bir dəfə də olsun bu adam, istər o Bəxtiyar, ittiham elədiyi Bəxtiyar, istərsə də bu alqış özü, millətin oğurlanan bu haqqı barəsində bu dərəcədə cəsarətlə, bu qədər açıq sözlə danışmırlar, yazmırlar. Əksinə, onlar təkcə mənəvi plagiatla məşğul olan Azərbaycan hakimiyyəti haqqında yox, təkcə yəni mənəvi plagiat eləyən hökuməti yox, həm də maddi manada oğurluq eləyən hökuməti öyüb göylərə qaldıran adamlardır. Azərbaycan hakimiyyətinin, rejiminin, İlham Əliyevin oğurluqları istər Azərbaycan qəzeti tərəfindən olsun, istər Yeni Azərbaycan qəzeti tərəfindən müdrik daxili və xarici siyasət kimi Azərbaycan insanlarına çatdırılıb. Oğurluğun bütün növrələri pisdir. Plagiat intellektual oğurluq sayılır.
Amma və göz qabağında baş verən oğurluq, millətdən oğurlanan bu pullar, bunlar barəsində nə Azərbaycan qəzeti yazan deyil, nə Yeni Azərbaycan qəzeti yazan deyil. Bunlar iki şərt. Hə, ola bilər ki, bir şərlə, yəni Bəxtiyarla müqayisədə alqış daha az şərdir. Amma bu heç nəyi dəyişmir. Bunlar ikisi də Azərbaycan xalqına qarşı qəsbkar siyasət aparan Əliyev rejimin saray nökərləridir. Yəni sarayın içərisində iki nökərin davasıdır. Ki mən ağama daha sadiqəm, o birisi deyir ki, yox, mən daha çox sadiqəm.